Cənab Məmmədə, ilkin olaraq gələn ölkəmizin, xüsusən həmin azad olunan torpaqların bir alternativ enerji potensialına bir daha diqqət yetirək. Əlbəttə, Qarabağ Azərbaycanın cənub bir bölgəsi olduğuna görə ən böyük enerji potensialı həm ərazidə günəş enerjisinin potensialını nəzərdən keçirtməliyik. Çünki cənuba doğru getdikcə günəşli saatların sayı çoxalır, günəşin intensivliyi çoxalır və buna görə də Qarabağda istənilən halda günəşdən yararlanmaq bugün energetika sahəsinin ən vacib məsələlərindən birinə çevrilir. Sözsüz ki, Qarabağ dağlıq diyarıdır və kifayət qədər çoxlu orada suyu bol olan dağ çaylarımız var və bu da enerji, hidroenerji resurslarının da bol olmasını, çox olmasını gündəmə gətirir. Deməli, ikinci bir güclü potensial olaraq, enerji potensialı olaraq hidroenerji potensialını da biz gərək nəzərdən keçirdik. Və bundan əlavə olaraq Qarabağın çox böyük kənd təsərrüfat sahəsində fəaliyyəti gözlənilir və cənab prezident dünənki çıxışında da qeyd elədi ki, taxılçılıqdan və digər bağçılıqdan, pambıqçılıqdan əmələ gələn yəni məhsullardan əlavə aqrar tullantılar da əmələ gələcəkdir. Samandır, yaxud pambıq çöpləridir və s. Bunlar da çox böyük enerji potensialı daşıyan bioenergetikanın əsasını qoyan bir potensialdır və ümid edirəm ki, həmin ərazidə elə yaşıl iqtisadiyyətinin inkişafının əsası olaraq bərk bio yanacaq məhsullarının istehsalı, onun evlərin istidilməsində, evlərin istilik enerjisi təminatı istiqamətində çox böyük faydası olan bir istiqamət olacaqdır. Və Prezident müsahibəsində bir məqamı da vurğuladı ki, sabah Azərbaycan üçün çox əhəmiyyətli bir gündür, yəni bu günü nəzərdə tuturdu və qeyd elədi ki, xarici investorların hesabına külək elektrik stansiyası inşa ediləcək, daha doğrusu təməli qoyulacaq. İstəyərdim ki, bunun da əhəmiyyətindən danışaq, Azərbaycana nə verəcək və digər tərəfdən xarici investorlar indiki mərhələdə Azərbaycana bu istiqamətdə investisiya qoymaqda nə qədər maraqlıdırlar? Yəni, bu sualların, daha doğrusu bu xarici investorların Azərbaycana cəlb olunması ilə bağlı cənab prezident öz çıxışında bir neçə məqama toxundu. Misal üçün, qeyd olunurdu ki, Azərbaycanın 21-ci ildə 5%-dən artıq iqtisadiyyatın artımı bu məhz elə 21-ci ilin fəaliyyəti nəticəsi deyil. Bundan öncə görülən işlərin, qurulan strategiyaların, devletin siyasetinin formalaşması nəticəsində biz 21-ci ilin sonunda belə bir nailiyyəti qeyd edə bilirik. O cümlədən valyutanın daimi qalması, Azərbaycan manatının güclənməsi və sabit olması bu istənilən halda hər bir xarici investorlar üçün çox böyük bir mesajdır ki, Azərbaycanın dayanıqlığı, Azərbaycanın valyuta ehtiyatlarının artması və kifayət qədər çox olması bu xarici investorların öz valyutaları ilə gətirib Azərbaycanın manat zonasında investisiyaların qoyulmasına bir garantiyadır. Və sözsüz ki, hər bir xarici investor devlətin bir neçə risklərini nəzərdən keçirərək, yəni onun sabitliyini, onun iqtisadi dirçəlişini, iqtisadi inkişafını və s. valyuta risklərini, bütün bu riskləri nəzərə alınandan sonra hansısa da qərarlar qəbul olunur ki, biz doğrudan da Azərbaycana gəlib belə bir investisiyanı qoyaq. 240 megavat külək elektrik stansiyasının investisiya dəyəri 240 milyon dollara ekvivalent bir rəqəm olacaq. 5-3% o tərəfə bu tərəf ola bilər. Və 240 milyon dolların Azərbaycan iqtisadiyyatında fəaliyyəti nəticəsində Azərbaycanı hansı faydalar gözləyir? Əlbəttə, bu 240 milyon dollar bir neçə il müddət, fəaliyyət müddəti ərzində investorlar tərəfindən geri götürülməlidir. Bu da ancaq enerjinin satışının hesabına, elektrik enerjisinin şəbəkəyə satılandan sonra oradan əldə olunan vəsaitlərin hesabına bunlar öz investisiyalarını qaytaracaqlar və sözsüz ki, bu layihələrin, yəni külək elektrik stansiyasının garantiyalı fəaliyyət müddəti 20 il olduğuna görə bunlar təqribən 10 ildən, 12 ildən sonra artıq gəlir qazanmağa
imkan yaranacaqdır. Belə bir fəaliyyətin nəticəsində və bunlar öz enerjilərindən, enerji satışından öz investisiyalarını bərpa edəcəklər. Demək, bərpa olan energetika sahəsində əsas garantiyalarından biri də ondan ibarətdir ki, dövlət yəni, həmin investorlara garantiya verir ki, biz sizin enerjinizin hamısını alacaq. Yəni, burada nə pul garantiyası verilir onlara, nə hansı da digər tamam, garantiyalar, suveren garantiyaları bildirilir və yaxud verilir. Onlar üçün əsas vacib ondan ibarətdir ki, investorlar üçün dövlət bu enerjinin, istehsal olunan enerjini 100% miqdarında həmin deməli, investorlar istehsalından dövlət onu alacaqdır və dövlətin tariflər qiymətlər əsasında onu alacaq. Elə bu tariflər barədə soruşmaq istəyirik, Cəmil müəllim. Amma bu gün alternativ mənbədən əldə olunan enerji ənənəvi mənbə ilə müqayisədə kifayət qədər bahadır. Bu ümumi şəbəkəyə qoşularsa, qiymətlərə necə təsir göstərə bilər və qiymətlər və yaxud necə tənzimlənəcək? Baxın, bu günləri Azərbaycanın Tarif Şurası tərəfindən təsdiq olunmuş tariflər var. Diqqət üçün, diqqətinizi bu tariflərə cəlb etmək üçün bir neçə rəqəmləri sizin diqqətinizə çatdırmaq istəyərdim. Külək enerjisinin 1 kWh tarifi 5.5 qəpikdir. Halbuki qazdan əldə olunan enerjinin tarifi 6.6 qəpikdir. Yəni, bu günləri demək ki, külək enerjisi yaxud günəş enerjisi də qazdan alınan enerji tarifindən ucuz olmaqını, bunu bizim bugünkü tarif siyasətimiz sübut eləyir, göstərir və investorlar da bunu qəbul eləyir. Ona görə bu qədimdən və yaxud bir 5 il, 10 il bundan qabaq olan bir siyasət ki, bərpa olunan enerji mənbələrinin istifadəsi digər ənənəvi enerji növündən bahadır, artıq bu qaldı arxada. Niyə? Çünki texnologiyalar inkişaf olundu. Bugün biz tutalım 5 il, 10 il bundan öncə külək elektrik stansiyalarının turbinlərini Azərbaycana gətirib quraşdıranda gücü 900 kW idi. Maksimum 2500 kW olan stansiyalarımız mövcuddur Azərbaycanda. Hal-hazırda gələn turbinlərin gücü artıq 6000 kW-dır. Yəni 6 MW-lıq turbinlər qurulacaqdır. Yəni baxın, eyni demək olar ki, eyni bir ərazidən, eyni bir xərç çəkilən yoluna, infrastrukturuna və s. 9 kW götürürdü, indi 6000 kW götürəcək. Yəni bu hamısı enerjinin əmələ gəlmə, maya dəyərinin və s. azalmasına gətirib çıxardır. İstədik, istəmədik. Günəş texnologiyası da 12-ni. Demək olar ki, 10 ildə təqribən 10 dəfə günəş enerjisinin avadanlıqlarının qiyməti aşağı düşür. Yəni hər il bu qiymətlər aşağı düşür. Ola bilsin gəlib elə bir minimuma çatıb ki, indən sonra ya artacaq ya daimi bu qiymətlər qalacaqdır. Amma o vaxtı ilə qeyd olunan deməli enerjinin maya dəyəri anlayışı ki, bir istiqamətdə bunlar bahadır, bir istiqamətdə ucuzdur. Artıq bu tamamilə əks bir mütənasibliyi ilə dəyişilib və bu günləri biz bunun şahidiyik. Yəni, bu günləri təməl qoyulan bu külək elektrik stansiyası ildə Azərbaycanın təqribən 700 milyon kWh-ə qədər elektrik enerjisinin istehsalını təmin edəcəkdir. Bu 700 milyon kWh elektrik enerjisi təqribən 150 milyon kubmetr qazın qənaət olunmasına gətirib çıxardacaqdır. Yəni, biz həmin o 700 milyon kWh-ı ya küləkdən aldıq, ya qazdan aldıq, sizə və yaxud istehlakçılara heç bir fərqi yoxdur. Ancaq, yəni, texniki baxımdan fərqi yoxdur. Çünki elektrik enerjisi gəldi işıqımıza, yaxud avadanlığımızda istifadə olunduq, çıxdı, getdi. Ancaq, dövlət üçün bu 150 milyon kubmetr qazın qənaəti, bu, əlbəttə, Azərbaycanın eksport potensialının inkişafına, artmasına və s. bir dəstəkdir. Ekologiyanın təmiz qalmasına ikinci bir dəstəkdir. Beynəlxalq investisiyalarını Azərbaycana gətirib və xarici investisiyaların hesabına, yəni bu stansiyaların tikilməsində, stansiyaların istismarında və s. kifayət qədər yeni iş yerlərinin əmələ gəlməsi, sosial inkişafın yüksəlməsi, bu hamısı əlbəttə məsələdir və inanıram ki, belə bir layihələrin Azərbaycanda çoxalması Azərbaycanın iqtisadi dikəlişinə çox böyük bir dəstək olacaq.